Təsəvvür edin, siz Socarın məxfi arxivində dayanırsınız və qarşınızda qırmızı möhürlü qovluq var, kod adı, manatların yolu. İçində bankların hesab nömrələri, villaların sənədləri və bir şey daha, Monte Carlo'nun kazino zallarından gələn çeklər. 100 milyon dollardan çox. Kimin adına? Sənəd deyir, ailəvi xərclər. Amma hansı ailənin həyat xərcləri bir gecədə 5 milyon dollar ola bilər? Və niyə bu qovluq 2014-cü ilin dekabrında yox edilməli idi, amma bir təsadüf onu xilas etdi? Kim bu sənədlərdən qorxurdu? Və ən əsası, bu pulların mənbəyi haradan gəlirdi, əgər xalqın orta maaşı 200 manatdan aşağı olduğu vaxt? Biz bugün danışacağıq bir adamdan, kimin adı neftin tarixi ilə bağlıdır. Onun vəzifəsi rəsmi olaraq dövlət nəzarəti altında idi, amma pulu beynəlxalq banklarda. Onun oğlu Dubayda yaşayırdı, həyat yoldaşı Londonda alış-veriş edirdi, özü isə Bakıda xalqa vətənpərvərlik haqqında danışırdı. Necə mümkün idi bu ikili həyat? Və kim ona icazə verirdi milyonlarla dolları xaricdə xərcləməyə, o vaxt ki, işçilər əmək haqqını gecikdirərək alırdılar? Bu sadəcə bir siyasətçinin tənəzzülü hekayəsi deyil. Bu, sistemin hekayəsidir. Sistemin hansında pul və hakimiyyət öz qanunları yaradır, öz əxlaqı qurur və öz qurbanları seçir. Natiq Əliyevin adı hələ də müzakirəlidir. Bəziləri onu qəhrəman sayır. Bəziləri xəyanətkar. Amma arxivlər, bank sənədləri və gizli şahidlərin ifadələri başqa bir portreti çəkir, işığı və kölgəsi olan, amma kölgələri həmişə daha uzun olan bir insanın portretini. İndi biz sizi aparacağıq bir səyahətə. Səyahət hansı başlayır Bakının neft məntəqələrindən və bitir Avropa bankalarının zirzəmilərində. Biz göstərəcəyik sənədləri, hansıları 10 illərdir gizlədilir. Biz dinləyəcəyik insanları, hansıları qorxudan danışmamışdılar. Və biz soruşacağıq suallara, hansıların cavabını çoxları bilmək istəməz. Birinci sual belədir, əgər bir dövlət şirkətinin rəhbəri ilin 3 ayını xaricdə keçirirsə, görüşləri Şveysariya otellərində təşkil edirsə və ailəsinin xərcləri ölkənin ixrac gəlirinin faizini təşkil edirsə, bu kim üçün işləyir? Dövlət üçün, yoxsa özü üçün? İkinci sual, necə bir adam eyni vaxt həm dindar müsəlman, həm də Monaco kazinolarının daimi qonağı ola bilər? Və ya bu sadəcə yalan üzü idi, xalqı aldatmaq üçün geyilmiş maska? Üçüncü sual, ən ağrılısı, harada indi o milyardlar? Ölkəyə qayıdıbmı, yoxsa hələ də offshore hesablarda yatır, kiminsə yaxınlarının gələcəyini təmin edir? İndi başlayaq başlanğıcdan. Natiq Əliyev adi bir ailədə böyüdü. Onun uşaqlığı yoxsulluq deyildi, amma lüks də deyildi. Təhsil aldı, çalışqan idi, ambisiyaları vardı. Belə adamlar bütün dünyada var, istedadlı, amma açgöz. Və sistem onlara fürsət verir, sən bizə lazımsan, sən bizə sədaqətlə xidmət edəcəksən və biz sənə öz payını verəcəyik. 90-cı illər Azərbaycanda çətin dövr idi. Sovet İttifaqı dağılmışdı, müstəqillik yeni idi, qanunlar hələ formalaşmamışdı. Belə dövrlərdə iki yol var, ya dürüst qalırsan və kasıb ölürsən, ya da öz şansını tapırsan və zəngin olursan. Natiq Əliyev ikinci yolu seçdi. Onun sürətli yüksəlişi təsadüf deyildi. Hər böyük karyeranın arxasında hamisi var, hər haminin isə öz məqsədləri. Kim idi o adam və ya o qrup, hansı Natiq Əliyevi yuxarı çəkdi? Və ən əsası, bu dəstək qarşılığında nə tələb edirdilər? 97-ci ildə bir hadisə baş verdi, hansı çoxlarının diqqətindən yayındı. Bir xarici şirkət ilə müqavilə bağlandı, neftin ixracı haqqında. Məbləğlər açıqlanmadı, şərtlər gizli qaldı. Amma o müqavilədən sonra bir neçə adam çox tez varlı oldular. Natiq Əliyev onlardan biri idi. Təsadüfmü? Təsəvvür edin, sizin əlinizdə bir sənəd var, hansı rəsmi deyil, amma dəqiq. Sənəd göstərir, müəyyən bir tarixdən sonra müəyyən bir bankda hesab açılır. Hesab sahibinin adı, şirkətlər arası köçürmə. Amma həqiqi sahibi, başqası. Pul gəlir neft kontraktlarından, gedir offshore şirkətlərə. Bir il sonra pul çıxır Panama və ya Kayman adalarından, daxil olur Avropa əmlak bazarına. Villa alınır Fransada. Yaxud rezidensiya Monacoda. Sahibi kim? Sənəd deyir, xarici investor. Amma pasport məlumatları uyğun gəlir Natiq Əliyevin ailəsi üzvlərindən birinə. Bu sadəcə nağıl deyil.
Bu, real sxem, hansı 10 illər işləyib. Və bu sxem mümkün olub yalnız ona görə ki, yuxarıdan icazə verilmişdi. Yoxsa birinci gündə ifşa olunardı. İndi əsas sual, kim verib bu icazəni? Və nə qarşılığında? Cavab gizlidir offshore sənədlərində. Amma o sənədlər açılmayacaq, çünki orada yalnız bir ad yox, çoxlu adlar var və hər ad bir bomba. Əgər bir bomba partlasa, bütün sistem partlayacaq. Ona görə sistem özünü qoruyur. Və o qoruma deməkdir, sükut, təzyiq və lazım gələrsə, qurbanlar. Natiq Əliyev qurban oldumu, yoxsa qurban verənlərdən idi? Bu sualın cavabını biz davam edən araşdırmada axtaracağıq. 2008-ci il. Neft qiyməti yüksəkdir, büdcə dolğundur, ölkə boyda tikinti gedir. Amma əhalinin böyük hissəsi hələ də yoxsuldur. Orta maaş 200 manat civardadır. Pensiyalar daha azdır. Bəs harada qalır neft pulları? Bir hissəsi gedir dövlət layihələrinə. Bir hissəsi isə kimsə bilməz hara. İdarə xərcləri, konsultasiya xidmətləri, xarici əməkdaşlıq bu adlar altında milyonlar itir. Və kim izləyir bu pulların yolunu? Heç kim. Çünki nəzarət edənlər özləri sistemin içindədir. Natiq Əliyevin vəziyyətində xüsusi maraqlı olan bir detal var, onun rəsmi maaşı təxminən 3000 manat idi. Amma onun ailəsinin həyat tərzi göstərirdi ki, xərclər ayda ən azı 100.000 dollar. Fərq haradan gəlirdi? Rəsmi cavab biznesdən gəlir. Hansı biznesdən? Cavab verilmir. Bir keçmiş məmur, gəlin ona deyək, çünki hələ Azərbaycanda yaşayır və qorxur, danışıb ki, 2010-cu ildə bir iclas zamanı mübahisə olub. Mövzu, xarici bankdakı hesab. Birisi soruşub, bu hesab kimindir və niyə gizlədilir? Cavab eşidilməyib, amma o adamı bir həftə sonra işdən çıxarıblar. Səbəb, peşəkar uyğunsuzluq. Həqiqi səbəb, çox şey bilirdi. İndi gəlirik ən çətin hissəyə, ailə. Çünki güc insanı dəyişir, amma ailə dəyişməli deyil. Ailə, sənin əsl üzündür. Və Natiq Əliyevin ailəsi göstərirdi ikiyüzlülüyün ən dərin formasını. Onun oğlu gənc yaşdan Dubayda yaşamağa başladı. Rəsmən, təhsil almaq üçün. Amma şahidlərin sözlərinə görə təhsil çox qısa idi, əyləncələr isə uzun. Kazinoların siyahısını vermək olmaz, çünki faktlar ifşa və ya həbs riski yaradır, amma bir detal dəqiqdir, lüks avtomobilləri, yatları və partiyaları hamı görürdü. Sosial şəbəkələrdə fotolar var, sonra o fotolar silinib, amma internet heç nə unutmur. Bir dəfə, tarix dəqiq bilinmir, amma təxminən 2012-ci il ola bilər, bir Dubay kazinosunda hadisə baş verib. Bir gənc oyunçu bir gecədə böyük məbləğ uduzub və ödəyə bilməyib. Təhlükəsizlik işçiləri onu saxlayanda o telefon edib və birisi pulu köçürüb. Nə qədər? Məlumat verilmir. Amma şayələrə görə 5 milyon dollar civarında. Kim köçürdü? Sənədlər yoxdur, amma Dubayın maliyyə dairələrində danışırlar ki, pul gəlib Azərbaycanla bağlı hesabdan. Bu oğul idimi? Sübutumuz yoxdur. Amma detallar uyğun gəlir. Və əgər həqiqətdirsə, 5 milyon dollar haradan gəldi? Socarlın büdcəsindənmi? Natiq Əliyev ictimaiyyətdə özünü dindar kimi təqdim edirdi. Ramazan aylarında mətbuata müsahibələr verirdi, ənənəvi dəyərlərdən danışırdı, gəncləri əxlaqa dəvət edirdi. Amma gecələr, başqa obraz. İsveçrədə, Monakoda, bəzən Londonun özəl klublarında. Burada artıq namaz və oruc yox idi, burada şərab, poker və məxfi söhbətlər vardı. Bir dəfə, bu hekayəni bizə danışan adam indi Avropada yaşayır və şərti olaraq onu adlandıraq, Natiq Əliyev Ceneva yaxınlığındakı bir villada ziyafət təşkil edib. Qonaqlar, iş adamları, neçə xarici siyasətçi və hansısa ərəb şeyxinin nümayəndəsi. Ziyafət zamanı müzakirə olunub bir böyük neft müqaviləsi. Cavab gəlib, razıyıq, amma komissiya %10 olacaq. Yəni 10 milyon dollar əlavə ödəniş, hansı heç bir sənəddə görünməyəcək. Bu komissiya hara gedəcəkdi? Cavab aydındır, şəxsi hesablara. Və kim görəcəkdi? Heç kim. Çünki nəzarət edənlər də öz paylarını alırdılar. Sistem belə işləyir, hamı hamını bilir, hamı hamıdan asılıdır.
Əgər biri danışsa, hamısı düşəcək. Ona görə hamı susur. Və bu sükut qiymətlidir. Bəzən həyatla ödənir. Bəs xalq? Xalq nə bilirdi? Xalq bilirdi ki, neft çıxır, qiymətlər yüksəkdir, amma onların həyatı yaxşılaşmır. Bilirdi ki, yollar təmir olunur, amma məktəblər köhnədir. Bilirdi ki, məmurların uşaqları xaricdə oxuyur, amma onların uşaqları köhnə binaların sınıflarında əyləşir. Və xalq hiss edirdi, bir şey səhvdir. Amma nə? Və kim günahkardır? Cavablar yox idi, çünki şəffaflıq yox idi. Natiq Əliyev bu sistemin üzü idi. O, düzgün sözlər deyirdi, düzgün görünürdü, amma arxada başqa reallıq. Və bu reallıq ancaq böhran zamanı görünəcəkdi. İndi biz soruşuruq sizi, əgər bir adamın rəsmi maaşı və faktiki xərcləri arasında 100 dəfə fərq varsa, bu haradan gəlir? Və əgər bu adam dövlət neftini idarə edirsə, bu neft kimin xeyrinədir? 2013-cü il bir dönüş nöqtəsi oldu. Qlobal iqtisadiyyatda problemlər başladı, neft qiymətləri tədricən düşməyə başladı və Azərbaycanda ilk dəfə suallar ucadan səsləndi, pullar harada? O zaman ilk dəfə olaraq ictimai təzyiq yarandı. Jurnalistlər araşdırmalar aparmağa başladılar. Bəzi sənədlər sızdırıldı. Və bir neçə ad çıxdı ortaya, onlardan biri Natiq Əliyev idi. Reaksiya sürətli oldu. Araşdırma aparan jurnalistlər təzyiqə məruz qaldılar. Bəziləri işdən çıxarıldı, bəziləri ölkəni tərk etməli oldular. Sənədlər yox edildi və ya gizlədildi. Və mətbuatda açıqlama çıxdı, iftira və qeyri-peşəkar jurnalistika. Amma sual qaldı, əgər iftira idisə, niyə məhkəməyə verilmədi? Niyə sübut tələb edilmədi? Cavab sadədir, çünki məhkəmədə həqiqət çıxacaqdı. Və həqiqət heç kəsə lazım deyildi. Biz sizə göstərmək istəyirik bir sənəd, əlbəttə kopyası, çünki orijinalı təhlükəsizdir və əlçatmazdır. Bu sənəd 2014-cü ilin martında hazırlanıb. Başlığı, maliyyə axınlarının yenidən strukturlaşdırılması. Texniki termin, amma mənə sadədir, pulları gözdən uzaq yerə köçürmək. Sənəddə 12 offshore şirkət sadalanır. Hər birinin öz hesabları var Şveysariya, Lüksemburq və Kipr banklarında. Məbləğlər göstərilmir, amma ümumi məbləğ təxminən 700 milyon dollar. Bu rəqəm təxminidir, real rəqəm daha yüksək ola bilər. Şirkətlərin rəsmi sahibləri, nominal direktorlar, hansılar heç vaxt Azərbaycanda olmayıblar. Həqiqi benefisiarlar gizlidir. Amma əlaqələr izlənir, şirkət A-dan şirkət B-yə pul gedir, şirkət B-dən şirkət C-yə və nəhayət şirkət C-dən Avropa əmlakına. Bu əmlakın sahibi, yenə də nominal şəxs, amma istifadəçilər, real. Bir faktı qeyd edək, bu sənəd yalnız bir il sonra 2015-ci ildə bir jurnalist qrupa sızdırıldı. Jurnalistlər onu Panama Papers'ın bir hissəsi kimi dərc etdilər. Həmin gün Azərbaycanda neçə nəfər həbs olundu və ya sürgün edildi. Rəsmi ədəd 0. Çünki rəsmən heç bir qanun pozulmayıb. Faktiki isə hamı bilir. İndi gəlirik ən təhlükəli suala, əgər bu sxem real idisə, kim ona rəhbərlik edirdi? Yəni, kim qərar verirdi, hansı pul hara gedəcək? Və kim verirdi son sözü? Natiq Əliyev bu sxemdə təkcə iştirakçı idimi, yoxsa təşkilatçılardan birimi? Cavabı bilmək üçün təhlil etməliyik onun rolunu və səlahiyyətlərini. O, neft sektorunda mühüm vəzifədə idi, amma son qərarları o vermirdi. Yuxarıda başqaları vardı. Bəs onun rolu nə idi? İcraçı, aralıqçı, yoxsa sadəcə üz? Arxiv sənədləri göstərir ki, bəzi müqavilələr onun imzası ilə təsdiqlənib. Amma müqavilələrin şərtləri başqa yerlərdə hazırlanıb. Deməli, o icra edirdi başqalarının sənərini. Amma bunu bilərək edirdi. Və qarşılığında öz payını alırdı. İndi özünüzə bir sual verin, əgər siz o vəzifədə olsaydınız və sizə təklif etsəydilər, ya sistemlə get və zəngin ol, ya da sistemə qarşı dur və həyatını riskə qoy, siz nə seçərdiniz? Çoxumuz bilmərik cavabı, çünki o vəziyyətdə olmamışıq. Amma Natiq Əliyev o vəziyyətdə idi. Və seçim etdi. Və bu seçim nəticəsində 10 illər ərzində milyonlar xalqdan oğurlandı. Bunu deyəndə biz vurğulamalıyıq, Natiq Əliyev tək deyildi.
Sistemdə çoxları var idi və hələ də var. Onun hekayəsi yalnız bir nümunədir, bir pəncərədir, hansı açılanda görünür daha böyük mənzərə. Və bu mənzərə dəhşətlidir. 2018-ci ilin payızında bir Avropa bankında hesab bağlandı. Hesab sahibi bir offshore şirkət. Hesabda qalan məbləğ $60 milyon. Pul köçürüldü başqa yerə. Hara? Məlum deyil. Amma tarix maraqlıdır. Bu köçürmə baş verib həmin həftələrdə əgər neft qiymətləri kəskin düşmüşdü və Azərbaycanda problemlər başlamışdı. Təsadüfmü? Yoxsa kimsə öz pullarını vaxtında təhlükəsizliyə çıxardı, bilərək ki, tezliklə tufan gələcək. Son dəqiqəyə qədər inanırdım ki, xilas olacağıq, deyir keçmiş Socar əməkdaşı, gəlin ona da deyək, çünki o hələ də Azərbaycandadır və ailəsi var. 30 il əvvəl o, Natiq Əliyevin kabinetin yaxınlığındakı kiçik otaqda çalışırdı. Hər gün o, sənədləri daşıyırdı, imzalar toplayırdı və bəzən eşidirdi söhbətləri, hansıları duyulmamalı idi. Bir gün mən orada dayandım və eşitdim ki, Natiq müəllim telefonda kiməsə deyir, pul hazırdır, amma şərtlər dəyişməlidir. O söhbətdən sonra mən başa düşdüm ki, burada nəsə çox səhvdir. Bu ifadəni biz qeydə aldıq. 2020-ci ilin yazında Tbilisidə kiçik kafedə adamın əlləri hələ də titrəyirdi. Onlardan biri, gəlin ona edəyək, xatırlayır bir gecəni 2011-ci ilin payızında. Natiq Əliyev Bakıya qayıtmalı idi səfərdən, amma təyyarə gəlmədi. Ofisdə hamı narahat idi, telefonlar işləmirdi. Səhər tezdən xəbər gəldi, o Monakoda qalmışdı, sağlamlıq problemi səbəbindən. Amma bilirdi həqiqəti, onun köməkçisi təsadüfən detalı qeyd etmişdi ofis qeydlərində, kazino zərəri örtmək üçün əlavə gün lazımdır. Bu qeyd sonra silinmişdi, amma yadında saxlamışdı. O, bizə dedi, mən o gündən başa düşdüm ki, bu adam öz xalqı üçün yox, özü üçün işləyir. Amma susmalı idim. Çünki danışan adamlar yoxa çıxırdı, bəziləri işdən, bəziləri ölkədən. Üçüncü şahid, daha dərin sirləri bilir. O, Maliyyə Departamentində işləyirdi və gördü sxemi içəridən. Təsəvvür edin, hər ay xarici konsultasiya şirkətlərinə köçürülən pullar. Məbləğ təxminən $3 milyon. Hansı konsultasiya? Heç vaxt hesabat olmurdu. Mən bir dəfə soruşdum rəhbərimdən. O, mənə dedi, sən bu sualı unutmalısan, əgər burada işləmək istəyirsənsə. Mən unutdum. Amma rəqəmlər yadımdadır. 5 il ərzində yalnız bu xətt üzrə $180 milyon itdi. Hara? Cavab yoxdur. Bu üç adam bizi apardılar səyahətə. Səyahət hansı göstərir Natiq Əliyevin rejiminin daxilini. Və bu daxil dolu idi yalanlarla, qorxu ilə və sükutla. Biz soruşuruq, əgər siz bilsəydiniz ki, sizin vergiləriniz kazinolarda itir, siz nə edərdiniz? Natiq Əliyevin ailəsi, onun ən böyük sirri və ən böyük zəifliyi idi. O, xalqa deyirdi ki, ailə dəyərləri əsasdır, amma öz ailəsində bu dəyərlər yox idi. Onun oğlu, gəlin ona qeydəyək, çünki hüquqi səbəblər adını açıqlamağa icazə vermir, böyüdü lüks içində, amma məsuliyyət hissi olmadan. Dubayda, Londonda, Monakoda, hər yerdə o tanınırdı məşhur qonaq kimi, hansı pulu heç vaxt saya bilməzdi. Bir dəfə 2013-cü ilin yayında Londonun eksklüziv klubunda ziyafət təşkil etdi. Qonaqlar siyasi gizli idi, amma xidmətçilərdən biri, sonra danışdı jurnalistlərə, bu adi ziyafət deyildi. Burada 10 nəfər idi, hamısı gənc, hamısı Azərbaycandan və hamısı pul tökürdü, sanki bu oyuncaq puldu. Şərab, hər şüşə 5000 funt. Yeməklər dünyanın hər tərəfindən gətirilmiş. Və söhbətlər, ancaq maşınlar, yatlar və hansı ölkədə daha yaxşı istirahət etmək haqqında. Heç biri danışmırdı işdən, məsuliyyətdən, yaxud Azərbaycanda nələr baş verir. Amma ən dəhşətli detal başqa idi. Eşitmişdi bir söhbətdə Qeynin bir dostunun soruşduğunu, atanız narahat deyilmi bu qədər xərc edirsiniz? Qey gülərək cavab vermişdi, nə narahat? O özü daha çoxunu xərcləyir. Və hamı bunu bilir, amma heç kəs heç nə edə bilməz. Bu frazda bütün sistemin mahiyyəti var, güc və pul duyğusuzluq yaradır. Və bu duyğusuzluq ən ağır zərəri vurur adi insanlara. İndi biz sizə danışacağıq bir qadından, o adlandıraq onu. O, təmizlik işçisi idi Socar binalarından birində. 2 uşağı vardı, əri ağır xəstə idi və maaşı 170 manat.
O, hər gün daha tez gəlirdi işə, gecikənə qədər qalırdı, çünki ailəsini dolandırmalı idi. Bir gün 2012-ci ilin payızında o, təmizlik zamanı kabinetdə tapdı unutulmuş sənəd, səyahət hesabatı. Səyahət Monakoya 5 gün 3 nəfər üçün ümumi xərc $80.000. O, bu rəqəmi gördükdə ağladı. Mən bir illik maaşım belə cəmi $2.000'dır. Onlar bir gecədə mənim 5 illik maaşımı xərcləyirlər. Mən ağlayırdım, amma susmalı idim. Çünki o sənəd görməməli idim. Bu, təkcə O'nin hekayəsi deyil. Bu, minlərlə insanın hekayəsidir. İnsanlar hansıları çalışırlar dürüst şəkildə, amma görürlər ki, əməkləri və vergiləri gedir başqa yerə. Və heç nə edə bilmirlər. Çünki sistem onları kiçik, zəif və səssiz saxlayır. Natiq Əliyev öz həyatının son illərində başladı dəyişməyə. Yaxınları deyir ki, o əsəbi oldu, yuxusuzluqdan əziyyət çəkirdi və bəzən danışırdı özü ilə. Bəlkə də vicdanı oyanmışdı. Bəlkə də qorxu başlamışdı, qorxu ki, bir gün hamısı açılacaq. Keçmiş köməkçilərindən biri, C, danışır ki, 2014-cü ilin əvvəlində Natiq Əliyev onu gələnə çağırdı və dedi, mən hiss edirəm ki, hər şey dəyişir. Mən çoxlarına güvənmirdim, indi heç kimə güvənmirəm. C, soruşdu, nədən qorxursunuz? Natiq Əliyev cavab vermədi, sadəcə pəncərəyə baxdı və dedi, güc insanı yuxarı qaldırır, amma sonra sərt yerə atır. Və mən artıq zirvədəyəm. Tək yol aşağıdır. Bu söhbət C-ni qorxutdu. Çünki o, Natiq Əliyevi həmişə güclü, özünə əmin bir insan kimi tanıyırdı. İndi isə o, qorxulu görünürdü. Sanki bilirdi ki, tezliklə bir şey baş verəcək. Və o, haqlı idi. Həmin illər ərzində neft qiymətləri düşməyə davam edirdi, büdcə problemləri başladı və xalq narahatlığı artdı. İctimaiyyət suallar verməyə başladı, neft pulları harada? Niyə iqtisadiyyat pisləşir, amma məmurlar zənginləşir? Və bəzi adlar tez-tez çəkilirdi. Natiq Əliyevin adı onlardan biri idi. İndi biz danışmalıyıq bir faktdan, hansı çox az adam bilir. 2014-cü ilin martında Natiq Əliyevin köməkçilərindən biri, K, yoxa çıxdı. Rəsmən o, ailə səbəblərinə görə işdən ayrıldı və ölkəni tərk etdi. Amma həqiqət başqa idi. K bilirdi çox şey. O, gördü sənədləri, hansıları görməməli idi. O, eşitdi söhbətləri, hansıları eşitməməli idi. Və o, bir gün qərara gəldi ki, danışmalıdır. O, əlaqə saxladı beynəlxalq jurnalist qrupu ilə. Təşkil edildi gizli görüş, Türkiyədə, İstanbulda. Amma görüş baş vermədi. K, hava limanında saxlanıldı, pasportu götürüldü və o, geri qaytarıldı Bakıya. Nə onunla baş verdi, bilinmir. Onun ailəsi deyir ki, o, indi kənddə yaşayır və heç kimlə danışmır. Bəzi mənbələr deyir ki, ona təzyiq göstərildi və hədələndi. Biz əlaqə saxlaya bilmədik K ilə, çünki o, təmas qəbul etmir. Amma K-nin halı tək deyil. 2014-cü və 15-ci illərdə neçə insan yoxa çıxdı, işdən çıxarıldı, yaxud ölkəni tərk etməli oldu. Onların günahı bircə idi, çox şey bilirdilər. Və sistem onları susturmaq istəyirdi. Natiq Əliyev bu sistemin içində idi. Bəlkə də o, əmr verirdi bu təzyiqə. Bəlkə də o, sadəcə razı qalırdı. Fərqi yoxdur. Nəticə eynidirsə, cavabdehlik də eynidirsə. Təsəvvür edin, siz girirsiniz binaya, hansı xarici ölkədə yerləşir, amma Azərbaycan pulları ilə alınıb. Binanın zirzəmisində tunel var, tunel aparır gizli yeraltı daşıma sisteminə, hansı birləşir limana. Bu, elmi fantastika kimi səslənir, amma real arxitektura layihəsidir, hansı həyata keçirilib 2008-ci ildə. Hara? Monakoda. Kim üçün? Natiq Əliyev və onun ailə üzvləri üçün. Bu detalı bizə danışdı keçmiş mühafizəçi, Əl adlandıraq onu. O, 2009-cu ildən 2012-ci ilə qədər işlədi Natiq Əliyevin Monako iqamətgahında. Əl deyir, bu sadəcə villa deyildi. Bu, qala idi. 4 mərtəbə, 10 otaq, hovuz dam üzərində və ən əsası, gizli tunelləri. Mənə dedilər ki, bu tunellər fövqəladə hal üçün.
Amma mən heç vaxt görməmişdim ki, fövqəladə halda hansı insan qayıqla qaçmağı planlaşdırır. Nəyisə gizlətmək istəyən insan belə planlaşdırır. Əl bizə göstərdi fotolar, əlbəttə qeyri-rəsmi, çünki rəsmi fotolar qadağandır və hüquqi risklidir. Fotolarda görünür villanın arxitektur planı. Plana görə tunellər aparır 3 istiqamətə, biri limana, biri yaxınlıqdakı tikili kompleksinə, üçüncü isə dağ zirvəsinə, hansıdan helikopter meydançası var, hər tunel təxminən 200 metr uzunluğundadır, işıqlandırılıb və havalandırma sistemi quraşdırılıb. Kim tələb etdi bu tunelləri? Sənədlər deyir, sahibin təhlükəsizlik tələbləri. Amma əl deyir ki, həqiqi səbəb başqa idi, Natiq müəllim qorxurdu. Hər gün o yoxlayırdı ki, tunellər açıqdır, avtomobillər hazırdır, qayıq yerindədir. O, hər an qaçmağa hazır olmalı idi. Amma nədən? Kimindən? Bunu bilmirəm. Amma qorxu onun gözlərində görünürdü. Paranoya, güc adamlarının xəstəliyidir. Hərdən onlar qorxmağa başlayırlar, hətta öz kölgələrindən. Natiq Əliyev belə idi. Onun yaxınları danışırlar ki, son illərində o dəyişdi telefonları ayda bir dəfə istifadə edirdi, yalnız kodlarla danışmaq üçün və bəzən söhbətlərin ortasında dururdu və deyirdi, burada mikrofon ola bilər. Bəzi hallarda o, haqlı idi. Çünki sistem özünü də nəzarət edir. Amma çox vaxt bu sadəcə xəstə təxəyyül idi. Keçmiş sürücüsü, M, xatırlayır bir hadisəni 2013-cü ilin qışında, biz Bakı-Qəbələ yolu ilə gedirdik. Natiq müəllim arxada əyləşmişdi, telefonda kiməsə danışırdı. Birdən o qışqırdı, dayandır. Mən dayandırdım. O, çıxdı maşından, telefonu götürdü və atdı uzağa, meşəyə. Sonra mənə dedi, onlar məni dinləyirlər. Mən bilirəm. Onlar mənim hər kəlməmi eşidirlər. Mən soruşdum, kimlər? O, cavab vermədi. Sadəcə yeni telefon götürdü çantasından, ehtiyat telefon daşıyırdı həmişə və dedi, gedək. Bütün yol boyu o, sustu. Amma ağzından çıxan tək söz yadındadır, əgər onlar sənə də gəlsələr, heç nə deməsən yaxşıdır. Bu, paranoya idimi, yoxsa real təhlükə? Cavabı bilmirik. Amma faktdır ki, Natiq Əliyevin ətrafında təhlükəsizlik tədbirləri ildən ilə artırdı. Onun villalarında kameralar hər otaqda, mühafizəçilər gecə-gündüz növbə və ziyarətçilər yoxlanırdı metal detektorla. O, güclü idi, amma özünü zəif hiss edirdi. Bəlkə də o, bilirdi ki, sistem, hansının içində o var idi, insanları istehlak edir. Bugün sən zirvədəsən, sabah aşağı ola bilərsən. Və heç kim səni qorumayacaq. Çünki hamı özünü qoruyur. İndi gəlirik ən ağrılı hissəyə, ailənin parçalanması. Natiq Əliyevin həyat yoldaşı, N adlandıraq onu, son illərdə demək olar ki, heç Bakıda yaşamırdı. O, Londonda idi, bəzən Parisdə. Rəsmən uşaqların təhsili səbəbindən. Amma həqiqət başqa idi. N qaça bilmədi ərinin gölgəsindən, amma cəhd etdi aralı yaşamağa. Bir dəfə bir dostuna məktub yazdı, bu məktub sonra sızdırıldı mətbuata, amma heç vaxt təsdiqlənmədi. Məktubda yazılmışdı, mən artıq bilmirəm kimə, evdə bir insan, çöldə başqası. Gecələr oyaqdır, gündüz yorğun. Danışanda özünə baxır güya güzgüdə. Mən qorxuram ki, o özünü itirib. Və biz də itirib onu. Bu sətirlər əgər həqiqətdirsə, göstərir ki, N görürdü ərinə nə baş verir. Amma edə bilirdi nə? Sistem içindəki qadınların seçimi yoxdur. Onlar ya susur, ya ayrılır. N ayrıldı, fiziki olaraq, amma hüquqi olaraq yox. Uşaqlar isə böyüdülər iki dünyada, biri lüks və asanlıq dünyası, biri isə şübhə və ittihamlar dünyası. Onların dostları xaricdən idi, həyat tərzləri isə Azərbaycan reallığından çox uzaq idi. Onlar bilirdilərmi ki, onların həyatı hansı qiymətə mal olur? Bəlkə bilirlər, bəlkə yox. Amma borcları da var idi, susmaq, görməmək, danışmamaq. Ailə, cəmiyyətin bünövrəsidir, deyirlər. Amma Natiq Əliyevin ailəsi bünövrə deyildi. O, fasaddır, gözəl çöldən, amma içəridən boşdur. İndi biz soruşmalıyıq, necə olur ki, bir insan eyni anda iki həyat yaşaya bilir? Səhərlər oyaqlaşıb deyir, mən dövlət qulluqçusuyam, xalqıma xidmət edirəm.
Axşamlar yatmağa gedir və bilir ki, o gün o milyon dollarları göndərib xaricə. Bu necə psixologiya? Bu necə vicdan? Psixoloqlar deyir ki, bu kognitiv dissonans adlanır. İnsan özünü aldadır, çünki həqiqəti qəbul etmək ağrılıdır. Natiq Əliyev özünü aldadırdımı? Yoxsa bilirdi hər şeyi və sadəcə qəbul etmişdi ki, güc qanunları başqadır. Keçmiş köməkçilərindən biri, deyir, bir dəfə mən gördüm ki, o oxuyur hesabatı iqtisadi vəziyyət haqqında. Hesabatda yazılmışdı, orta ailə aylıq gəliri azalıb, yoxsulluq səviyyəsi artıb. O, hesabatı bağladı və dedi, statistika heç vaxt real həyatı göstərmir. Amma qoydu hesabatı çəkməcəyə və daha açmadı. Sanki problem yox ola bilər, əgər ona baxmırsan. Bu, güc adamlarının ümumi problemidir. Onlar uzaqlaşırlar reallıqdan. Və nə qədər yuxarı qalxırsan, bir o qədər uzaq olursan adi insanlardan. Və bir gün baxırsan ki, sən bir qəsrdə yaşayırsan, amma qəsrin pəncərələri bağlıdır. 2014-cü ilin ortaları, Natiq Əliyevin həyatında son sakit dövrlərdən biri idi. Neft qiymətləri hələ tam düşməmişdi, sistem hələ möhkəm görünürdü və hamı hələ özünü təhlükəsiz hiss edirdi. Amma bu sabitlik yalan idi. Çünki altında torpaq hərəkət etməyə başlamışdı. O illər bir neçə xarici jurnalist qrup başladılar böyük araşdırma. Mövzu, neft zəngin ölkələrdə korrupsiya və pul yuma. Azərbaycan da siyahıda idi. Jurnalistlər topladılar sənədləri, götürdülər müsahibələr, izlədilər pul axınlarını. Və adlar çıxmağa başladı. Natiq Əliyevin adı onlardan biri idi. O zaman rəsmi reaksiya sürətli və sərt oldu. Mətbuatda açıqlamalar dərc edildi. Xarici qüvvələrin intriqası, Azərbaycanın qara PR kampaniyası. Jurnalistlərə viza verilmədi, bəzi yerli mənbələr təzyiq altına düşdülər. Və araşdırma dayandırıldı, müvəqqəti olaraq. Amma toxum əkilmişdi. İctimaiyyət başladı soruşmağa suallar. İnternet forumlarında müzakirələr gedirdi. Sosial şəbəkələrdə postlar yayılırdı. Və sistem ilk dəfə hiss etdi ki, nəzarət zəifləyir. Natiq Əliyev o günləri necə yaşadı? Onun yaxınları deyir ki, o sakit görünürdü. Amma gecələr yuxusuz keçirdi. Bəzən o, gecəyarı oyanıb telefon edirdi əlaqələrinə və soruşurdu, siz nəsə eşitmisinizmi? Nə eşitmək istəyirdi? Bəlkə xəbər ki, araşdırma bağlanıb. Yaxud bəlkə təsdiqlənməsi ki, o təhlükəsizdir. Amma heç kim tam təhlükəsiz deyil, əgər həqiqət gizli yerdə yatırsa. Biz indi sizə bir sual verəcəyik. Sual sadədir, amma cavabı çətindir. Əgər siz Natiq Əliyevin yerində olsaydınız o illər, siz nə edərdiniz? Davam verərdinizmi sistemlə, ümid edərdinizmi ki, hamısı keçib gedəcək? Yoxsa durub həqiqəti deməyə cəhd edərdinizmi, bilərək ki, bu sizin sonunuza səbəb ola bilər? Çoxumuz deyərik, mən həqiqəti seçərdim. Amma həqiqətdə o vəziyyətdə necə çox adam belə seçim edir? Çox az. Çünki həqiqəti deməyin qiyməti çox yüksəkdir. Və Natiq Əliyev seçdi sükutu. Seçdi davamı. Seçdi ümidi ki, bəlkə tufan onu yan keçər. Amma tufan heç kimi yan keçmir. Və o, yaxınlaşırdı. Təsəvvür edin, siz Socarın daxili təhlükəsizlik şöbəsinin əməkdaşısınız və sizin masanızda qırmızı qovluq uzanır. Kod adı, daxili nəzarət, səviyyə alfa. İçində 12 nəfərin adı var, 12 adam, hansılar bilirlər hər şeyi Natiq Əliyev haqqında, hər bank hesabını, hər xəstəlik tarixçəsini, hər gizli tuneli paytaxt altında, hər qaçış planını. Bu adamlar ona ən yaxın idilər, sürücülər, həkimlər, mühasib, mühafizəçi rəis, şəxsi köməkçi. Hər biri bir sirrin daşıyıcısı idi. İndi təsəvvür edin, 2014-cü ilin iyulunda bu 12 nəfərdən 3-ü eyni həftə ərzində işdən çıxarılır. Səbəb göstərilmir. Onlardan ikisi ölkəni tərk edir təcili şəkildə. Birinin izi itir. Nə baş verdi? Kim qərar verdi ki, bu adamlar təhlükəlidir? Və ən əsası, nəyi bildikləri üçün onları susturmaq lazım idi? Həmin 12 nəfərdən 5-i hələ sağdır və ilk dəfə razılaşdılar danışmağa. Amma birləşdirici şərt var, yalnız kölgədən, yalnız kodlarla, yalnız təhlükəsiz məkanda. Bu adamlar qorxurlar.
Çünki onlar bilirlər, sistemdə sükut əsas qaydadır və bu qaydanı pozanlar cəzalandırılır. Gəlin ona deyək, keçmiş şəxsi həkim. O, Natiq Əliyevə xidmət edib 6 il ərzində 2008-ci ildən 2014-cü ilə qədər. Bizə dedi, ilk görüşdə o sağlam görünürdü. Amma analiz nəticələri başqa şey deyirdi. Yüksək təzyiq, ürək aritmiyası, qaraciyər problemləri. Mən təklif etdim dincəlmək, pəhriz, müalicə. O, gülümsədi və dedi, həkimim, mənim dinc olmağa vaxtım yoxdur. Mən 3 ölkədə eyni anda işləyirəm. O gündən mən başa düşdüm ki, bu adam özünü öldürür. Yavaş-yavaş, amma qətiliklə. İkinci adam, adlandıraq, keçmiş maliyyə müşaviri. O deyir, 2011-ci ildə Natiq müəllim mənə tapşırdı bir hesablamaq, neçə il kifayət edər mövcud vəsaitlər, əgər xərc səviyyəsi sabit qalarsa. Mən hesabladım, 12 il. O, məyus oldu. Dedi, çox azdır. Biz daha çox vaxt qazanmalıyıq. Mən soruşdum, nə üçün vaxt? O, cavab vermədi. Amma indi mən başa düşürəm, o bilirdi ki, sistem əbədi deyil. O, bilirdi ki, bir gün hamısı çökəcək. Və o, hazırlaşırdı qaçmağa. Üçüncü şahid, ən dəhşətlini açıqlayır. Bir gecə 2013-cü ilin payızında mən gecə növbəsində idim. Saat 3-də Natiq müəllimin kabinetində işıq yandı. Mən yaxınlaşdım ehtiyatla. Eşitdim ki, o kiməsə telefonda deyir, onlar bizə yaxınlaşırlar. Mən hiss edirəm. Biz ya qaçmalıyıq, ya da onları qarşılamalıyıq. Sonra sükut. Sonra o dedi, yox, biz hələ güclüyük. Amma mən özümü təmin etməliyəm. Hamı özünü təmin etməlidir. Telefonu bağlayanda mən gördüm ki, o başını əllərinə götürüb və oturub belə bir neçə dəqiqə. Bir güclü adam kimi deyil, bir yorğun və qorxulu adam kimi. Bu üç ifadə bizə göstərir bir həqiqəti, Natiq Əliyev təkcə sistem daxilində oynayan aktyor deyildi. O, qurban və günahkar eyni zamanda idi. O, bilirdi ki, etdikləri səhv idi. Amma daha gec idi. Sistem onu buraxmadı. Paytaxtın altında tunellər mövcuddur, bu sır deyil. Sovet dövründən qalan sığınacaqlar, metro xətlərinin köhnə layihələri, bəzi hərbi obyektlər. Amma bir tunel sistemi var ki, rəsmi xəritələrdə görünmür. Bu sistem birləşdirir 3 nöqtəni, hökumət binası, Socarın mərkəzi ofisi və Xəzər sahilindəki özəl marina. Uzunluq, təxminən 4 kilometr. Tikilmə tarixi, 2007. Kim tikdi? Rəsmi cavab yoxdur. Amma biz tapdıq bir tikinti sənədini, hansı göstərir ki, layihə maliyyələşdirilib özəl fonddan. Fondun adı, İnfrastruktur İnkişaf MMC. Bu şirkətin səhmdarları arasında Natiq Əliyevin yaxın qohumu. Keçmiş mühəndis, iştirak edib bu tunellərin tikintisində. O bizə dedilər ki, bu fövqəladə hallar üçün evakuasiya yoludur. Amma detallar çox qəribə idi. Divarlar səs keçirməzdi, işıqlandırma avtonom enerji mənbəyindən idi və hər 500 metrdə bir kiçik otaq var idi, sanki kimsə uzun müddət burada qala bilərdi. Bir gün mən soruşdum rəhbərimdən, bu tunellər haradan başlayır? O, dedi, sənin bilməli olmadığın yerdən. Mən daha soruşmadım. Əlavə edir, tikinti bitəndən sonra bütün işçilər imzaladılar məxfilik müqaviləsi. Bizə dedilər ki, bu layihə haqqında danışsaq, cərimə 500.000 manatdır. Və ya həbs. Hamı sustu. Amma sual qalır, niyə Natiq Əliyevə belə tunel lazım idi? Və nə vaxt istifadə etməyi planlaşdırırdı? Bir variant var, o bilirdi ki, sistem çökərsə ona qarşı hücum ola bilər. Və o, qaçış yolu hazırlamışdı. İkinci variant, bu tunellər təkcə onun üçün deyildi, bütün yüksək rütbəli məmurlar üçün idi. Sistem özünü qoruyurdu. Və bu qorunma dərin idi, torpaq altında, rəsmi sənədlərdən kənarda, xalqın gözlərindən uzaqda. İndi biz sizi aparırıq bir fikrə, əgər bir ölkənin rəhbərləri özlərinə qaçış yolu hazırlayırlarsa, bu nə deməkdir? Bu o deməkdir ki, onlar öz xalqına inanmırlar. Bu o deməkdir ki, onlar bilirlər ki, etdikləri işlər üçün bir gün cavab verməli olacaqlar. Və bu cavabdan qaçmaq üçün onlar hazır olmaq istəyirlər. Amma qaçmaq həmişə mümkündürmü?
Yoxsa tarix heç kəsi buraxmır? İndi gələk sağlamlıq məsələsinə. Çünki güc insanı dəyişir, yalnız ruhi yox, həm də fiziki olaraq. Natiq Əliyev dövlət xidmətinə başlayanda, təxminən 35 yaşında, qüvvətli və enerjili görünürdü. Fotolarda o, geniş çiyinləri, düz duruşu, parlaq baxışı ilə qeyd olunurdu. 20 il sonra portreti tamamilə başqa idi. Keçmiş həkim P. bizə təsvir edir, dəri rəngi sarımtılı olmuşdu, qaraciyər problemlərinin əlaməti. Saç tamamilə ağarmışdı, baxmayaraq ki, hələ 50'li yaşda idi. Gözlər altında daimi qara halqalar, yuxusuzluğun nəticəsi. Əllər titrəyirdi, ürək preparatlarının yan təsiri və ya stres. Yerişi yavaşlamışdı, pilləkənlərdən qalxanda tənəffüsü çatışmırdı. Mən ona dedim, sizə ciddi müayinə lazımdır, xəstəxanada yatmaq lazımdır. O, rədd etdi. Dedi, xəstəxana zəiflik əlamətidir. Mən özümü zəif göstərə bilmərəm. Mən dedim, siz özünüzü öldürürsünüz. O, gülümsədi acı şəkildə və dedi, biz hamımız ölürük. Sual yalnız budur, necə və nə vaxt? Bu söhbət baş verib 2013-cü ilin martında. Həmin ildən etibarən P.'nin qeydlərinə görə Natiq Əliyevin sağlamlığı kəskin pisləşdi. Təzyiq davamlı yüksək idi, 180-90-dan 190-100'ə qədər. Ürək ritmində qeyri-sabitlik. Qaraciyər fermentləri normanın 2 dəfə yüksəyində. Süd vəzi problemləri, çəki itkisi və ya yaxud əksinə qəfil çəki artımı. Bütün bu əlamətlər göstərirdi ki, orqanizm ifrat yüklənmə altındadır. P. deyir, mən ona təklif etdim xaricdə müalicə. O, razılaşdı, amma şərtlə, heç kim bilməməlidir. Biz təşkil etdik gizli səfər İsveçrəyə 2013-cü ilin iyulunda. Klinikada ona deyildi ki, əgər həyat tərzini dəyişməsə 2-3 il ərzində ciddi problem ola bilər. O, qulaq asmadı. Və qaydanda davam etdi eyni templə işləməyə. P. əlavə edir, mən başa düşdüm ki, o özünü qəsdən məhv edir. Sanki özünü cəzalandırır. Yaxud bəlkə də bilir ki, vaxtı azdır və tələsir hər şeyi bitirməyə. Fiziki çöküş yalnız xəstəlik deyildi. Bu, sistemin təcəssümü idi. Natiq Əliyev özündə daşıyırdı 10 illik yalanın, qorxunun, təzyiqin ağırlığını. Və bu ağırlıq onu əzirdi, hər gün, hər saat, hər dəqiqə. Bədəni etiraz edirdi, amma zehni davam etdirirdi. Və bu mübarizədə bədən uduzurdu. İndi danışaq arxivlərdən. Çünki hər sistemin yaddaşı var və bu yaddaş sənədlərdə saxlanılır. Socarın mərkəzi arxivi yerləşir paytaxtda 4 mərtəbəli binada, hansı xarici görünüşdə adi kontor binasına bənzəyir. Amma içərisi fərqlidir. 1-ci mərtəbə açıq sənədlər. 2-ci mərtəbə məhdud girişli. 3-cü mərtəbə gizli qrifi ilə. 4-cü mərtəbə rəsmi olaraq mövcud deyil. Amma orada olan insanlar bilirlər ki, var. Keçmiş arxivar, bu, bizə danışdı, 4-cü mərtəbəyə giriş yalnız 3 nəfərə icazəli idi. Onlardan biri, Natiq Əliyevin şəxsi müşaviri. İkincisi, təhlükəsizlik xidmətinin rəisi. Üçüncüsü, adını bilmirəm, çünki o heç vaxt üzünü göstərməzdi, gəlirdi gecələr və açardı xüsusi qıfıl. Orada nə var? Mən bilmirəm. Amma bir dəfə təmizlik zamanı mən girdim təsadüfən. Gördüm qovluqlar, təxminən 100 ədəd, hər biri qalın, hər birində möhür, məhv edilməlidir 2015-ci ilin sonunadək. Mən vaxt tapmadım oxumağa, amma bir qovluğun üzərində gördüm yazını, xarici hesablar, təsdiq tələb olunmur. Bu əlavə edir, həmin gün məni çağırdılar rəhbərlik otağına. Mənə dedilər, sən heç vaxt orada olmamışsan. Əgər danışsan, ailənin problemi olar. Mən anladım və sustum. 2 ay sonra məni işdən çıxardılar, səbəb göstərmədən. Amma ən maraqlı detal başqa idi. 2014-cü ilin dekabrında bir hadisə baş verdi, 4-cü mərtəbədə yanğın çıxdı. Kiçik yanğın tez söndürüldü. Rəsmi versiya, elektrik qısa qapanması. Amma bu deyir ki, yanğın məqsədli idi. O gecə mən binada deyildim, amma növbəçi mühafizəçi mənə danışdı ki, yanğından əvvəl 2 nəfər gəlmişdi xüsusi icazə ilə. Onlar daxil olublar 4-cü mərtəbəyə, yarım saat qalıblar, sonra çıxıblar. 5 dəqiqə sonra siqnalizasiya işə düşüb.
Yanğın söndürənlər gələndə gördülər ki, bir neçə qovluq tamamilə kül olub. Hansı qovluqlar? Heç kim demədi. Biz cəhd etdik öyrənməyə hansı sənədlər məhv edilib. Rəsmi cavab, məlumat açıqlanmır. Qeyri-rəsmi mənbələr deyir ki, o qovluqlarda idi. Xarici bank hesablarının siyahısı, özəl əmlakın sənədləri və ən əsası, komissiya ödənişləri haqqında məlumatlar. Yəni, sübutlar ki, müəyyən şəxslər alırdılar qeyri-qanuni ödənişlər xarici müqavilələrdən. İndi sual, kim əmr verdi bu sənədləri məhv etməyə? Və niyə məhz o tarixdə? Cavabı bilmirik. Amma bir faktdır ki, 2014-cü ilin dekabrı dönüş anı idi. Həmin aydan etibarən neft qiymətləri kəskin düşdü, iqtisadi böhran başladı və sistem çatlamağa başladı. Kimsə bilirdi ki, tufan gəlir və izlərini silirdi. Gəlin indi danışaq ən ağır mövzudan, xəyanət. Çünki hər güclü adamın ətrafında sadiq adamlar var və bu sadiq adamlar bilirlər hər şeyi. Onlar görürlər pis tərəfləri, eşidirlər gizli söhbətləri, bilirlər bütün sirləri. Və bir gün onlar qərar verməlidirlər, sadiq qalmaq yoxsa özlərini xilas etmək. Natiq Əliyevin ən yaxın adamlarından biri və ona xidmət edib 15 il. Və şəxsi köməkçi idi, təşkil edirdi bütün səfərləri, idarə edirdi gündəlik qrafiki, hətta bilirdi ailə məsələlərini. Və idi o adam, kimi Natiq Əliyev çağırardı gecə 3-də və deyərdi, mən sənə etibar edirəm. Amma 2014-cü ilin aprelində və yoxa çıxdı. Rəsmi versiya şəxsi səbəblərə görə istefa verdi və xarici ölkəyə köçdü. Həqiqət başqa idi. Biz və ilə əlaqə saxlaya bildik, o indi Kanadada yaşayır və razılaşdı anonim söhbətə. Və, deyir, mart ayında Natiq müəllim məni çağırdı və verdi bir tapşırıq, köçürmək böyük məbləği bir hesabdan digərinə. Məbləğ $40 milyon. Mənbə hesab, Socarla bağlı fond. Hədəf hesab, offshore şirkət. Mən soruşdum, bu qanunidirmi? O, mənə baxdı elə ki, mən unutmayacam o baxışı. Dedi, sən mənim adamımsan. Sən sual vermirsən, sən icra edirsən. Mən icra etdim. Amma o gecə yata bilmədim. Səhər mən getdim bankın meneceri ilə danışmağa, özəl əlaqəm vasitəsilə. O mənə dedi, bu köçürmə qeyri-adi görünür. Əgər araşdırılsa, sən də məsuliyyət daşıyacaqsan. O gündən mən başa düşdüm, mən alətəm. Və əgər sistem çöksə, məni qurban edəcəklər. Və, əlavə edir, mən qərara gəldim qaçmağa. Heç kimə deməmişdim. Bir həftə ərzində hazırlaşdım, viza aldım, bilet aldım. Aprel axırında gecə uçuşu ilə çıxdım. Natiq müəllimə mesaj yazdım havalimanından, bağışlayın, mən daha davam edə bilmirəm. O, cavab vermədi. Amma 2 gün sonra dostum mənə zəng etdi və dedi ki, mənim evimə gəliblər, xidməti təhqiqat aparıblar. Mən o gündən bilirəm ki, geri dönə bilmərəm. Və nin hekayəsi tək deyil. Natiq Əliyevin ətrafındakı neçə adam eyni qərarı verdi, qaçmaq. Bəziləri qaça bildilər, bəziləri saxlandılar, bəziləri susduruqdu. Amma hər biri onun bir sirrini bilirdi. Və onların susması sistemin qalması üçün vacib idi. Amma sual qalır, nə bilirdi və başqaları bilməyirdi. Cavab və bilirdi ən böyük sırrı, Natiq Əliyevin hər maliyyə əməliyyatını. O, görürdü rəqəmləri, hansılar heç bir hesabatda görünmürdü. O, bilirdi kim, nə vaxt, haradan, hara pul köçürür. Və canlı arxiv idi. Və məhz ona görə o təhlükəli idi. Və məhz ona görə o qaçmalı idi. İndi biz sizə bir detal danışacağıq, hansı heç vaxt rəsmən təsdiqlənməyib, amma çoxlu mənbələr təkrarlayır. 2014-cü ilin mayında Natiq Əliyev xəstəxanaya yerləşdirildi. Rəsmi səbəb, planlı müayinə. Real səbəb, ürək tutması. Kiçik, amma real. Həkimlər onu xilas etdilər, amma xəbərdarlıq etdilər, növbətisi ölümcül ola bilər. Xəstəxanada o 3 gün qaldı. Həmin 3 gün ərzində onun yanına yalnız 3 nəfər buraxıldı, ailə üzvü, şəxsi həkim və bir adam, kimin adı heç yerdə qeyd olunmayıb. Mühafizəçilər onu qonaq adlandırırdılar. Bu qonaq kim idi? Niyə xəstəxanada kritik vəziyyətdə olan adamın yanına buraxıldı?
Və nə danışdılar onlar? Bir mənbə həkim köməkçisi idi və təsadüfən eşitdi palatının qapısı arxasından söhbətin bir hissəsini. Qonaq dedi, vəziyyət pisləşir. Biz qərar verməliyik. Natiq müəllimin səsi zəif idi, amma sözlər aydın, mən hazıram. Amma ailə təhlükəsizlikdə olmalıdır. Qonaq dedi, düşünülüb. Amma sən də öz rolunu oynamalısan. Sonra sükut. Sonra Natiq müəllim dedi, neçə vaxt? Qonaq cavab verdi, bəlkə 6 ay, bəlkə 1 il. Asılıdır. Sonra qapı açıldı və qonaq çıxdı. Mən onun üzünü görmədim, çünki papaq və eynək taxmışdı. Amma o, gedərkən dedi mühafizəçiyə, o, yaşayacaq. Hələ ona ehtiyacımız var. Deyir, bu söhbət məni qorxutdu. Sanki onlar nəsə planlaşdırırdılar. Və Natiq müəllim o planın bir hissəsi idi. Amma könüllü bir hissəsi, yoxsa məcburi, bilmirəm. Xəstəxanadan çıxandan sonra Natiq Əliyev dəyişdi. Daha az danışırdı, daha çox fikirləşirdi. Baxışı uzaq idi, sanki indi deyil, sabaha baxırdı. Yaxınları deyir ki, o, dünyanı tərk edən adam kimi görünürdü. Sanki bilirdi ki, sonluq yaxındır və hazırlaşırdı ona. Amma nə üçün o qalmışdı? Niyə qaçmamışdı, necə başqaları qaçmışdı? Cavab sadədir, o, qaça bilməzdi. Çünki o, çox şey bilirdi. Və çox şeyi bilən adam sistem üçün təhlükəlidir, ya tərəfində, ya əleyhinə. Natiq Əliyev sistemin içində idi. Və sistemdən qaçmaq, o demək idi sistemi ifşa etmək. O isə bunu edə bilməzdi. Çünki ifşa onun özünü də məhv edərdi. Gəlirik ən vacib suala, kim idi həqiqi düşmən? Kim idi o güc, hansı Natiq Əliyevi və onun kimi digərlərini istifadə edib, sonra atıb? Cavabı tapmaq üçün baxmalıyıq sistemə. Sistem, bu bir nəfər deyil. Sistem, bir şəbəkədir. Şəbəkə, hansında hər kəs hər kəsə bağlıdır. Hər kəs hər kəsdən asılıdır. Və hər kəs bilir ki, əgər bir halqa qırılsa, bütün zəncir dağılacaq. Natiq Əliyev bu zəncirin bir halqası idi. 2014-cü ilin sentyabr ayında gecə saat 2:36-da Socarın arxiv binasının 435-ci nömrəli otağında bir qadın özünü pis hiss etdi. Onun adı, Hay adlandıraq, gecə növbətçisi idi, təmizlik işçisi. Qəfil baş gicəllənmə, ürək döyüntüsü. Özünü çatdırdı koridora. Əl ilə divardan tutaraq addımladı qapıya tərəf. Arxada qaldı açıq şkaf. Şkafda 167 qovluq. Hər qovluqda möhür yandırılmalıdır. Gecikməyə yol verilmir. Bir qovluq yerə düşmüşdü. Adı, hesab nömrə alfa 79. Benefisiar, gizli. Səhər saat 6-da təmizlik meneceri tapanda qovluğu, onu geri qoydu yerinə. Amma Hay artıq xəstəxanada idi. İnfarkt. 62 yaşında. Təsadüfmü? Həkimlər deyir, stres və yorğunluq. Amma Hay-in qızı bizə başqa söyləyir. Anam o gecədən sonra dəyişdi. Bir həftə danışa bilmədi. Sonra mənə dedi, mən gördüm nə görməməliydim. İndi mən bilirəm niyə onlar hamısını yandırırlar. Çünki o sənədlərdə bütün həqiqət yazılıb. Və həqiqət dəhşətlidir. Hay sağaldı, amma heç vaxt işə qayıtmadı. İndi o, kənddə yaşayır, qapını açmır, qonaq qəbul etmir. Qorxusu hələ də var, amma onun gördüyü qovluqların adları bizdə qeydə alınıb. Həmin qovluqlar artıq yoxdur. Amma biz bilirik onlar nə haqqında idi. Hər qovluq bir ad. Hər ad bir xəyanət. Hər xəyanət 1 milyonlar. Biz saydıq qovluqların siyahısını hansı Hay yadında saxlamışdı. Ümumi məbləğ 418 milyon dollar. Pul hansı xalqa məxsus idi, amma xalqa heç vaxt çatmadı. Hara getdi? Hesablar göstərir, Kiprdə, Pammada, Kayman adalarında, Şveysariyada. Və hər hesabın açarı bir neçə nəfərdə idi. Natiq Əliyev onlardan biri idi. Amma tək deyildi. Sistem, komanda işidir. Bəs niyə yalnız onun adı çəkilir? Çünki o, zəif halqa idi. O, xəstə idi, yorğun idi və ən əsası, vicdanı oyamışdı.
Belə adamlar sistemə təhlükəli olur. Belə adamlar aradan götürülməlidir. Yey, gəlin bu adla çağıraq, Natiq Əliyevin təhlükəsizlik komanda rəisi idi. 12 il xidmət. Sədaqət andı içmişdi. Natiq Əliyevin hər addımını bilirdi, hər planını qoruyurdu, hər sirrini saxlayırdı. 2014-cü ilin avqustunda Yey görüşdü kiməsə, bizə məlum deyil kiminlə, amma görüşün yeri məlumdur. Paytaxtın mərkəzində qapalı restoran, özəl otaq. Görüş 3 saat davam etdi. Söhbət mövzusu, yeni şərait. Yey sonra dedi öz komanda üzvlərinə, işlər dəyişir. Biz hazır olmalıyıq. Nəyə hazır? Cavab vermirdi. 2 həftə sonra Yey gəldi Natiq Əliyevin yanına və dedi, bizə təklif gəlib. Xarici təhlükəsizlik firması. Maaş 3 dəfə yüksək. 3 nəfərimiz getmək istəyir. Natiq Əliyev baxdı ona uzun müddət. Sonra dedi, gedin. Mən saxlamıram. Yey çıxanda Natiq Əliyev çağırdı şəxsi köməkçini və dedi, Yey, məni tərk edəcək. Bilirsənmi bu nə deməkdir? Bu o deməkdir ki, o bilir nəsə. Nəsə mən bilmirəm. Və o qaçır. Köməkçi soruşdu, saxlamalıyıqmı? Natiq Əliyev başını buladı, yox. Çünki əgər saxlasan, o danışacaq. Burax getsin. Amma izlə. Yey, getdi. 8 nəfərlik komanda 7 nəfərə düşdü. Sonra 5 nəfərə. Sonra 3 nəfərə. Hər gedən adam özü ilə aparırdı bir sirri. Və hər gedin adam azaldırdı Natiq Əliyevin müdafiəsini. Bu, təsadüfi proses deyildi. Bu, planlaşdırılmış əməliyyat idi. Kim planlaşdırırdı? Çoxlu ehtimallar var, amma bir şey aydındır. Sistemin içində Natiq Əliyevə qarşı qüvvə formalaşırdı. Qüvvə hansı istəyirdi onu təcrid etməyi. Çünki təcrid edilmiş adam, zəif adamdır. Zəif adam isə asanlıqla aradan götürülür. İndi biz soruşuruq, Yey, xain idimi? Yoxsa sadəcə gəmini tərk edən sıçan idi, hansı hiss edirdi ki, gəmi batır? Cavabı bilmirik. Amma nəticə eynidir, Natiq Əliyev tək qaldı. 2014-cü ilin noyabrı keçirdi soyuq və tutqun. Neft qiymətləri düşməyə davam edirdi, $80-dan 60-a, 60-dan 45-ə. Büdcə kəsilirdi. Layihələr dayandırılırdı. İnsanlar işdən çıxarılırdı. Küçələrdə narazılıq artırdı. Mətbuatda məqalələr çıxırdı, neft pulları harada? İctimaiyyət suallar verirdi. Və cavab yox idi. Çünki cavabı bilənlər susurdu. Natiq Əliyev o aylar ərzində nadir hallarda ofisə gəlirdi. Əsasən evdə qalırdı. Yaxınları deyir ki, o yataqda uzanıb saatlarla tavana baxırdı. Bəzən kitab götürürdü, amma oxumurdu. Bəzən televizora baxırdı, amma eşitmirdi. Zehni başqa yerdə idi. Keçmiş həkim bizə dedi, mən onu ziyarət etdim noyabrda. Gördüm onu çox pis vəziyyətdə. Çəki itirmişdi, dəri sümüyə yapışmışdı, gözlər batmışdı. Təzyiq 190. Nəbz qeyri-sabit. Mən dedim, sizə təcili hospitalizasiya lazımdır. O gülümsədi və dedi, artıq lazım deyil. Mən bilirəm nə baş verəcək. Və heç bir xəstəxana məni xilas etməyəcək. Əlavə edir, bu mənim son görüşüm idi onunla. Mən o gün hiss etdim ki, o getməyə hazırlaşır. Və bilir bunu. Dekabrın ilk günlərində Natiq Əliyev topladı ailəsini. 3 nəfər, həyat yoldaşı, oğlu, qızı. Onlara dedi, mən sizə bağışlanma istəyirəm. Sizin həyatınızı çətinləşdirdim. İndi isə daha çətin olacaq. Amma siz bilməlisiniz, mən etdiyim hər şeyi etdim ailə üçün. İnansa da inanmasanız da. Həyat yoldaşı ağladı. Oğlu sustu. Qızı soruşdu, ata, siz qorxursunuzmu? Natiq Əliyev cavab verdi, qorxuram. Amma bu, önəmli deyil. Çünki qorxu məni dayandıra bilməz. Mən artıq o yoldayam ki, geri qayıtmaq yoxdur. Növbəti gün ailə ayrıldı. Həyat yoldaşı və qızı Londona uçdular.
Oğlu Dubayda qaldı. Natiq Əliyev isə Bakıda tək, yorğun və gözləyən. 12 nəfərlik qrup. Kod adı Daxili Dairə. Bu qrup formalaşıb 2008-ci ildə. Üzvləri şəxsi həkim, şəxsi sürücü, 3 mühafizəçi, 2 maliyyə müşaviri, 1 arxivar, 1 hüquqşünas, 1 KİV mütəxəssisi, 1 xarici əlaqələr meneceri və 1 ad, hansı heç yerdə qeyd olunmayıb. Hər üzv bilirdi bir hissəni. Amma hamısı birlikdə, bütün şəkli bilirdi. Bu qrup Natiq Əliyevin beyin mərkəzi idi. Onlar bilirdilər hansı hesabda nə qədər pul var, hansı sənəd harada saxlanılır, hansı plan işləməlidir fövqəladə halda. Onlar bilirdilər hər şeyi. 2014-cü ilin dekabrında bu qrupdan 7 nəfər eyni həftə ərzində işdən çıxdı. Səbəb müxtəlif, biri ailə şəraiti, biri xəstəlik, biri xarici təklif, 4 nəfərin isə səbəbi ümumiyyətlə açıqlanmadı. Qalan 5 nəfər sakit qaldı və davam etdi xidmətə. Amma onlar bilirdilər, qrup dağılıb. Mühafizə sınıb. Keçmiş üzvlərdən biri, əlaqə saxladı bizə telefon vasitəsilə. O, razılaşdı yalnız səs qeydə vermək şərti ilə. Deyir, biz bilirdik ki, sistem çökür. Noyabr ayında bizə deyildi ki, yeni struktur formalaşır və biz yenidən qiymətləndiriləcəyik. Bu, o demək idi ki, bizi yoxlayacaqlar, sədaqət, susqunluq, risk səviyyəsi. 7 nəfər qərara gəldi ki, gözləməyəcək. Onlar öz üsulları ilə çıxdılar, kimisi pul aldı və razılaşdı susmağa, kimisi hədələndi və qaçdı, kimisi sadəcə yoxa çıxdı. Mən qaldım, çünki bilirdim ki, mənim ailəm Azərbaycandadır və onlar məni buraxmayacaqlar. Amma hər gün özümü hiss edirdim sanki məhkum. Çünki bilirdim ki, gün gələcək, məndən də hesab soracaqlar. Soruşuruq, nəyi bilirdiniz ki, sizi təhlükəli edirdi? Cavab verir, mən bilirdim bütün hesabları. Hər hesabın açılma tarixini, hər köçürmənin məbləğini, hər benefisiarın adını. Əgər məni məhkəməyə çağırsaydılar və and içməyə məcbur etsəydilər, mən hamısını demək məcburiyyətində qalardım. Və həmin gün 100-dən çox adam həbs olunardı. O 100-dən məni susturmaq lazım idi. Ya pul ilə, ya qorxu ilə, ya ölüm ilə. Soruşuruq, siz hələ sağsınız. Niyə? Gülür, çünki onlar bilir ki, mən artıq heç nə deyə bilmərəm. Çünki sübutlar yoxdur. Arxivlər yandırılıb. Hesablar bağlanıb. İnsanlar yoxa çıxıb. Mənim sözlərim sadəcə sözdür. Və söz heç nə deməkdir, əgər sənəd yoxdursa. Biz soruşuruq, Natiq Əliyev bilirdimi ki, siz dağılırsınız? Cavab verir, bilirdi. Dekabrın əvvəlində o, məni çağırdı və dedi, mən sizin hamınızı anlarım. Siz xilas olmalısınız. Mən isə qalacağam. Çünki kimsə qalmalıdır cavab verməyə. Mən soruşdum, cavab verməyə nə üçün? O, dedi, xalq üçün. Tarix üçün. Və özüm üçün. Mən o gün başa düşdüm ki, o artıq ümidini kəsib. 2015-ci ilin yanvar ayı başlandı. Qış soyuq və qar idi. Natiq Əliyev az çıxırdı evdən. Onun sağlamlığı kritik səviyyədə idi. Həkim deyir, mən ona hər gün zəng edirdim. O, cavab verməzdi. Bəzən köməkçi cavab verirdi və deyirdi, o, dincəlir. Amma mən bilirdim ki, həqiqət başqa idi. O, ölürdü. Yavaş-yavaş, amma qaçılmaz şəkildə. Əlavə edir, yanvar ayının ortalarında mən getdim onun evinə. Qapı açılmadı. Mühafizəçi dedi, o, heç kimi qəbul etmir. Mən dedim, mən onun həkimiyəm. Mühafizəçi dedi, o, artıq həkimə ehtiyacı yoxdur. Mən qayıtdım. 3 gün sonra xəbər aldım, Natiq Əliyev xəstəxanaya yerləşdirilib. Xəstəxanaya daxil olma tarixi 2015-ci il, yanvar 23-ü. Diaqnoz, kəskin ürək çatışmazlığı, qaraciyər disfunksiyası, ümumi tükənmə. Proqnoz, çox ağır. Natiq Əliyev reanimasiya şöbəsinə yerləşdirildi. 2 gün boyunca həkimlər mübarizə apardılar onun həyatı uğrunda. 3-cü gün onun vəziyyəti sabitləşdi. Amma həkimlər dedi ki, bu müvəqqəti yaxşılaşmadır. Orqanizm iflic olub.
Vaxt məsələsidir. Reanimasiyada Natiq Əliyev bir dəfə özünə gəldi. Şüuru aydın idi. O, soruşdu həkimdən, neçə vaxt? Həkim dedi, bilmirik. Bəlkə bir neçə gün, bəlkə bir həftə. Natiq Əliyev başını tərpətdi, kifayətdir. Mən hazıram. Həkim dedi, sizə ağrı kəsici verəcəyik. Natiq Əliyev dedi, yox. Mən hiss etmək istəyirəm hər şeyi. Çünki bu son dəfədir. Həkim sustu. Bir neçə dəqiqə sonra Natiq Əliyev yuxuya getdi. Artıq oyamadı. Yanvar 28-ci günü səhər saat 6-da onun ürəyi dayandı. Həkimlər cəhd etdilər canlandırmağa. Cəhdlər uğursuz oldu. Saat 6:17-də Natiq Əliyevin ölümü qeydə alındı. Rəsmi açıqlama, Natiq Əliyev vəfat edib təbii səbəblərə görə uzun müddətli xəstəlikdən sonra. Bəzi mənbələr isə digər versiyalar irəli sürür, o susturuldu, o özünü qurban verdi. Amma sübutlar yoxdur. Və heç vaxt olmayacaq. Dəfn mərasimi keçirildi yanvar 31-də. Az insan gəldi. Ailə, bir neçə köhnə iş yoldaşı və bəzi rəsmi şəxslər. Mərasimdə heç bir böyük nitq olmadı. Sadəcə dini xidmət və sükut. Natiq Əliyevin cənazəsi qoyuldu paytaxt yaxınlığında ayrıca qəbiristanlıqda. Məzar daşında yazı Natiq Əliyev. O, xidmət etdi öz ölkəsinə. Başqa heç nə yox. Mərasimdən sonra ailə dağıldı. Həyat yoldaşı Londonda qaldı. Oğlu Dubayda. Qızı getdi Amerikaya. Heç biri geri qayıtmadı Azərbaycana. Onlar bilirdilər, onları burada yox gözləyir, bağışlanma yox gözləyir. Yalnız ittihamlar və nifrət. Çünki xalq bilmək istəyir, pullar haradadır. Natiq Əliyevin vəfatından sonra araşdırmalar başladı. Rəsmi araşdırmalar. Nəticə, heç bir qanunsuzluq aşkar edilməyib. Amma ictimaiyyət inanmır. Çünki hamı bilir, əgər araşdırma həqiqətən aparılsaydı, yüzlərlə insan məsuliyyət daşıyardı. Və sistem buna icazə verməzdi. Bəs həqiqət nədir? Həqiqət budur, Natiq Əliyev bir insan idi. Zəiflikləri olan insan. O, seçim etdi, pul və güc yolunu seçdi. Bu seçimin qiyməti onun sağlamlığı oldu, ailəsi oldu və nəhayət həyatı oldu. O, ödədi. Amma o, tək ödədi. Çünki sistemdə olan digər yüzlərlə insan hələ də öz yerlərindədir, öz hesablarını idarə edir, öz həyatlarını yaşayırlar. Və onlar heç vaxt cavab verməyəcəklər. Çünki sistem özünü qoruyur. Həmişə. Natiq Əliyevin vəfatından sonra nə dəyişdi? Cavab sadədir, heç nə. Sistem davam etdi işləməyə. Pullar davam etdi getməyə xaricə. İnsanlar davam etdilər zənginləşməyə. Xalq isə davam etdi gözləməyə, ədalət gözləməyə, həqiqət gözləməyə, cavablar gözləməyə. Natiq Əliyevin ailəsi harada indi? Həyat yoldaşı Londonda yaşayır, sakit həyatla. Oğlu Dubayda iş adamı kimi təqdim olunur. Qızı Amerikada adını dəyişib və keçmişdən qaçır. Onlar danışmırlar mətbuatla, müsahibə vermirlər və heç vaxt qayıtmırlar Azərbaycana. Onlar bilirlər, burada onları xoş hiss yox gözləyir. Natiq Əliyevin yaxın əməkdaşları nə oldu? Bəziləri yenidən işə düzəldilər, başqa vəzifələrdə, başqa adlarla. Bəziləri xaricdə yaşayırlar, rahat və xəbərsiz. Bəziləri yoxa çıxıb və heç kim bilmir onlar sağdırmı, yoxsa yox. Amma hər biri bir sirri daşıyır. Və bu sirlər heç vaxt açılmayacaq. Çünki açılan sirlər ölüm hökmüdür. Socarın arxivlərində o yandırılmış qovluqlar əvəzinə yeni qovluqlar yaranıb. Yeni adlarla, yeni rəqəmlərlə. Çünki sistem dəyişmir, yalnız üzlər dəyişir. İndi başqa adamlar oturur o kabinetlərdə. Başqa adamlar imzalayır sənədləri. Amma sxem eynidir. Pul gəlir, neft satışından. Pul gedir, offshore hesablara. Pul çıxır, lüks həyata. Dövrə təkrarlanır. Və xalq yenə də soruşur, pullar haradadır? Natiq Əliyevin öz həyatı ilə nəyi ödədi?
O ödədi sistemdə olmaq qiyməti. O ödədi zəiflik göstərmək qiyməti. Və o ödədi, bəlkə də, vicdan qiyməti. Çünki son aylarında o dəyişmişdi. Onun gözlərində peşmançılıq vardı. Onun sözlərində ağırlıq vardı. O bilirdi ki, etdikləri səhv idi. Amma daha gec idi. Sistem onu buraxmadı. Sistem onu süpürdü. Və sistem davam etdi. Amma bu hekayə harada bitir? Bitirmi ümumiyyətlə? Yoxsa davam edir? Cavabı bilirik. Hekayə davam edir. Çünki Azərbaycanda hələ də neft çıxır. Hələ də pullar axır. Hələ də adamlar zənginləşir. Hələ də xalq kasıblaşır. Və heç nə dəyişmir. Çünki sistem dəyişməyə niyyətli deyil. Sistem özündən razıdır. Sistem öz qanunları ilə yaşayır. Və bu qanunlar deyir, kim güclüdürsə o sağ qalır. Kim zəifləyirsə o aradan gedir. Natiq Əliyev zəiflədi. Ona görə getdi. Amma onun gedişi başqalarına dərs oldu. Yoxsa yalnız bir xəbərdarlıq, susmaq, itaat etmək və heç vaxt vicdanı dinləməmək. Biz bu sualın cavabını bilmirik. Amma bilirik bir şeyi, hər sistemin ömrü var, hər yalanın sonu var, hər xəyanətin hesabı var, bəlkə bugün yox, sabah yox, amma bir gün, mütləq. Tarix heç kəsi unutmur. Tarix heç kimi bağışlamır. İndi biz sizə son sualı veririk. Sual, hansı cavabsız qalacaq? Amma sual, hansı fikir verməyə məcbur edir? Natiq Əliyevin ölümündən sonra neft pullarının yolunu kim izləyir? Onları kim hesabatlayır? Onları kim nəzarət edir? Cavabları deyir, dövlət strukturları. Amma həmin strukturlar kim tərəfindən idarə olunur? Adamlar, hansılar özləri həmin sistemin içindədir. Deməli, nəzarətçilər özləri günahkardırlar. Richter özü həbs olunmalıdır. Müstəntiqlər özləri məhkəmə altına alınmalıdır. Bəs kim edəcək ədaləti? Xalqmı? Amma xalq gücü yoxdur. Beynəlxalq ictimaiyyətmi? Amma beynəlxalq ictimaiyyət maraqlanmır. Tarixi mi? Amma tarix yavaş yazılır. Onda kim? Kim gətirəcək hesabatlılığı, şəffaflığı, ədaləti? Bəlkə heç kim. Və məhz buna hesablanır sistem. Hesablanır ki, hamı yorulacaq, hamı unudacaq, hamı davam edəcək öz həyatına. Və pullar qalacaq orada, offshore hesablarında, kiminsə villalarında, kiminsə yatlarında. Natiq Əliyevin adı tədricən unudulacaq. Onun qəbri toz basacaq. Onun sirləri torpaq altında qalacaq. Və yeni nəsil soruşacaq, Natiq Əliyev kim idi? Və cavab olacaq, bir məmur idi. Çox qədim dövrdə. İndi fərqi yoxdur. Amma fərqi var çünki onun hekayəsi bizim hekayəmizdir. Onun sistemində yaşamaq bizim sistemdə yaşamaqdır. Onun sükutu bizim sükutumuzdur. Və məhz ona görə bu hekayə bitmir. Bu hekayə davam edir. Hər gün, hər saat, hər dəqiqə. Sual yalnız budur, biz nə vaxt deyəcəyik kifayət? Nə vaxt tələb edəcəyik cavabları? Nə vaxt sistemə qarşı duracağıq? Yoxsa heç vaxt? Bu suala cavabı gələcək verəcək.